Yay Olimpiya oyunlarının başlamasına 10 gün qalıb. Bu münasibətlə Milli Olimpiya Komitəsi komandamızın Tokyo'da keçiriləcək Yay Olimpiya oyunlarının rəsmi geyim dəstinin təqdimat mərasimini keçirib. Mərasimdə Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə, Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Yaponiyanın Azərbaycanda fövqəladə və səlahiyyətli səfiri Yunichi Vada və Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının rektoru Fuad Hacıyev çıxış ediblər. Daha sonra Tokyo 2020 Olimpiya oyunlarının rəsmi idman geyimlərinin nümayişi həyata keçirilib. Nümayişdə Olimpiya bayraqdarlarımız Rüstəm Orucov və Fəridə Əzizova da iştirak edib. İlk növbədə yani tabii ki gurur hissidir. Eyni zamanda da büyük məsuliyyətdir bir idmançı olarak. Ama biz çalışacağız ki bu məsuliyyətin altından yerine yani layiqincə yerine yetirək. Mənim üçün şərəfli bir missiyadır bu. İşləndə ki bayraqda seçilmişəm, çox sevinmişəm. Bir motivasiya gəldi mənə. Ve inşallah da təkcə aparmağa yox, onu qaldırmağa gedəcək ora. Şərait çətindir. Hazırlıq prosesi çətinliklə keçir. Bilirsiniz bunu, hamı bilir. Amma idmançılarımız maşallah döyüş ruhundadırlar. Güman edirəm ki, nəticələrimiz yaxşı olacaq. Bu olimpiyada ən çətin olimpiyada deyə bilərik. Yəni biz artıq heç nədən qorxmuruq. Biz hər şeyə hazırıq. Xatırlatma üçün qeyd edək ki, Azərbaycan Tokyo 2020-də 44 idmançı ilə təmsil olunacaq. Tokyo'da 2020-ci ilin yayında keçirilməli olan Yay Olimpiya və Para Olimpiya oyunları koronavirus pandemiyası ilə qədər cari ilə qədər təxirə salınıb. Olimpiya oyunları iyulun 23-dən avqustun 8-nə dək, Para Olimpiya oyunları isə avqustun 24-dən sentyabrın 5-nə dək keçiriləcək.